Şəhidlərimizi tanıtmaq, onların göstərdiyi şücayətləri təbliğ etmək üçün qəhrəmanlarımız haqqında senedli filmlər çəkilir. Bu filmlər həm də gələcək nəsilləri sağlam ruhda, vətənpərvər bir fərd kimi yetişdirmək baxımından önəm daşıyır. Növbəti belə film Şəhid Elman Əliyevə həsr olunub. ...44 günlük vətən savaşında şəhid olan Elman Əliyevə həsr edilmiş musiqi ilə qəhrəmanlıq dastanı yazan şəhidimiz Elman Əliyev adlı sənədli filmin təqdimatı olub. Mingəçevir Gənclər Evində baş tutan təqdimatda Qızılbaş Gəncləri Maarifləndirmə İctimai Birliyinin rəsmləri, şəhidin ailə üzvləri və dostları, Mingəçevir Şəhər İcra Hakimiyyətinin nümayəndələri və gənclər iştirak ediblər. Gənclər Fondunun dəstəyi ilə ərsiyə gələn film qəhrəman şəhidin keçdiyi həyat və döyüş yoluna həsr olunub. Yaxınlarının, dostlarının Elmanla bağlı xatirələri öz əksini tapıb. Şəhidin ailə üzvləri, atası, anası, qardaşı, bacısı, yaxın qohumları, dostlarının Elmanla bağlı xatirələri, Elmanın döyüş yolu, Elmanın döyüşçü yoldaşlarının xatirələri, necə şəhid olması ilə bağlı və şəhidliyə gedən yolu, bununla bağlı sənədli yarım saatlıq film hazırlamışıq. 1994-cü ildə Mingəçevirdə dünyaya gələn qəhrəmanımız Suqovuşan uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə ucalıb. Avar çəkmə üzrə keçirilən yarışlarda medal və diplomlar qazanan Elman həmçinin muğam ifaçısı kimi tanınırdı. Filmin təqdimat mərasimi ...də çıxış edənlər bu kimi layihələrin şəhidlərimizin əziz xatirəsini yaşatmaq baxımından mühüm əhəmiyyət kəsb etdiyinə diqqət çəkiblər. Şəhidlərimizi unutmamalıyıq. Onların keçdiyi döyüş yolu, qəhrəmanlıq dastanları, biz uşaqlıqdan qəhrəmanlıq dastanları ilə böyümüşük. Artıq bizdən sonra gələn nəsillərin yeni qəhrəmanlıq dastanlarını bizim bu şəhidlərimiz yazır. Və bu şəhidlərin xatirəsini unutdurmamaq üçün bu kimi filmlərə ehtiyac olduğunu hesab edirik və bu yönde də fəaliyyətimizi davam etdiririk. Tədbirin sonunda layihə çərçivəsində hazırlanan disk və fincanlar iştirakçılara təqdim olunub.